Salam dostlar, hər vaxtınız xeyir. Bugün 190 manat üçün necə qeydiyyatdan keçmək lazımdır, onu izah etməyə çalışacağım. Eyni zamanda da nəzərinizə çatdırım ki, bu 190 manat üçün qeydiyyatın yeni növüdür. Vaxt itirmədən keçək. Google isteyeyim. Sosial yazar. Ve adeten telefonlarda ekran küçüğü olduğu için yerleri ayarları masa üstü saytına klikleyerek ve ekran büyüyor. Burada e-sosyal yazıyor. Və burada online müraciət bölməsini klikləyirik. Və gördüyünüz kimi belə bir pəncərə gəlir. Burada şəxsiyyət vəsiqəsinin PIN kodunu qeyd edirsiniz. 7 rəqəmlidir, nəzərinizə çatdırım ki. Bu hissədə isə sənədin növünü qeyd edirsiniz. Əgər köşkünə şəxsiyyət vəsiqəsidirsə, burada şəxsiyyət vəsiqəsi bölümünü seçirsiniz. Yeni nəsil şəxsiyyət vəsiqəsidirsə, bu hissəni qeyd edirsiniz. Daimi yaşamaya icazəsizsə, səhv eləmirəmsə, əcnəbilər üçün nəzərdə tutulur. Biz burada seçək yeni nəsil şəxsiyyət vəsiqəsini. Burada isə şəxsiyyət vəsiqəsinin seriya nömrəsini qeyd edirsiniz. Sonra isə bu hissəyə klik verirsiniz. Mən robot deyiləm. Və burada bəzən olur ki, şəkillər gəlir. Məsələn, burada velosiped seçirik və doğrulayın və mən robot deyiləm. Sonra isə burada yoxla hissəsinə klikləyirsiniz və yoxla hissəsini kliklədikdən sonra ad, soyad, ata adınız gəlir. Sonra isə bu bölmədən hansı bölgədə yaşayırsınızsə, onu qeyd edirsiniz. Məsələn, Ağsu. Burada isə faktiki yaşayış ünvanınızı qeyd edirsiniz. Burada əlaqə telefonunuzu qeyd edirsiniz. 050 yaxud 051, 055 belə qeyd edə bilərsiniz. Burada isə elektron post ünvanınızı, e-mailinizi yazarsınız. İstiqamətlərdə isə sosial xidmət sahəsində göstərilən xidmətlər bölməsini seçirsiniz. Xidmət növündə isə bir dəfəlik yardımın verilməsini, bir dəfəlik maddi yardımın verilməsi bölməsini seçirsiniz. Burada isə ərizə qeyd edirsiniz. Və məzmun hissəsində isə 190 manatın verilməsi üçün müraciətinizi qeyd edirsiniz. Məsələn, 190 manat üçün sizə müraciət edirəm. Xahiş edirəm. Mənim müraciətimi qəbul edəsiniz. Nəzərinizə çatdırım ki, bu qeydiyyat sahəsində sizin adınıza mobil nömrənin olması əsas deyildir. Yəni, başqasının adına da ola bilər. Lakin, gələn burada göndər, əvvəlcə mən robot deyiləm hissəsini seçirsiniz. Sonra isə yoxla. Sən burada mən robot deyiləm bilməsini seçirsiniz. Sonra isə yoxla bölməsini seçdikdən sonra məlumatların düzgünlüyü yoxlanır və göndər hissəsinə kliklədikdən sonra sizin telefonunuzda mesaj gələcək və o mesajı siz, daha doğrusu gələn mesajda kodu qeyd edirsiniz və qeydiyyatdan keçirsiniz.